Dövlət xidmətlərinin vətəndaşlara daha rahat, yeni və innovativ üsullarla təqdim edilməsi məqsədi ilə səyyar asan xidmət fəaliyyətini bərpa edib. İlk olaraq, hansı ərazidə vətəndaşlara xidmət göstəriləcək? Bu barədə məlumatı bizimlə birbaşa bağlantında olan əməkdaşımız Nuray Mustafa çatdıracaq. Salam Nuray, buyur, eşidirik səni. Salam Tural, hər vaxtın xeyri olsun. Bəli, səyyar asan xidmət artıq fəaliyyətə başlayıb. Elə ilk ünvanlardan biri də Maştağa qəsəbəsidir. Elə istərdim bu ərazini göstərim, kəndini göstərim. Ümumiyyətlə, bir məlumatı qeyd etmək istərdim ki, səyyar şəkildə göstərilən xidmətlərə nələr daxildir? Bank xidməti, tibbi xidmət, vətəndaş pasportlarından şəxsiyyət vəsiqəsinin verilməsi, dəyişdirilməsi. Ümumilikdə ondan çox xidmət göstərilir. Elə səyyar asan xidmətin məqsədi nədən ibarətdir? Sualınızı Dövlət Agentliyinin mətbuat xidmətinin rəhbəri Elnur Niftəliyev cavablandıracaq. Elnur müəllim, hər vaxtınız xeyir olsun. Salam, hər vaxtınız asan olsun. Bu dəfə sizi səyyar avtobusumuzda salamlayırıq və təbii ki, asan xidmət mərkəzlərində olduğu kimi səyyar avtobusumuzda da pandemiya qaydalarına uyğun olaraq həm əməkdaşlarımız, həm bura daxil olan vətəndaşlar hər bir tibbi maskadan istifadə edir və mümkün izolyasiya tədbirləri, sosial məsafənin qorunması və digər tədbirlər yenə də gündəmdədir və səyyar asan xidmət elə 2013-cü ildən ki fəaliyyətə başlayıb, bugünə kimi 2 milyondan çox vətəndaş müraciəti qəbul olunub məhz səyyar asan xidmət vasitəsilə. Başlıca məqsəd dövlət xidmətlərinin daha yeni innovativ üsullarla vətəndaşlarımıza təqdim olunmasıdır. Vətəndaşlarımız üçün bu xidmətlərin daha əl çatan olmasıdır və ən əsası vətəndaş məmnuniyyətinə nail olmaqdır. Marşruta gəlincə, istənilən vətəndaşımız bizim internet resurslarımızla daxil olub tanış ola bilərlər, istər sosial media hesablarımızdan. Mən yenə də məlumat verim ki, demək 21 sentyabr, 1 oktyabr Neftçala və Samuqda, 21 sentyabr, 2 oktyabr hazırda olduğumuz Maştağa qəsəbəsində, Mehdiabadda, Şəmkirin Dəllər qəsəbələrində, həmçinin Şabran, Cəllabad, Yevlax, İsmayıllı, Zakatala, Füzulidə vətəndaşlara səyyar formada xidmətlər göstəriləcək. İmumilikdə dediyim kimi, bugün asan xidmət mərkəzlərinə müraciətlərinin sayı 40 milyondan yaxındırsa, bunun 2 milyondan çoxu məhz səyyar asan xidmətin payına düşür və burada da demək olar ki, vətəndaşlarımızın müraciət etdiyi əksər vacib xidmətlər üzrə vətəndaşlarımız yararlana bilirlər və dediyim kimi, bu marşrutla tanış olub vətəndaşlarımız yaxınlaşa bilərlər. Çox sağ olun, Elnur müəllim, təşəkkür edirəm. Bəli, Tural, bizim hələ ki burada çəkişlərimiz davam edir. Biz müraciət edən vətəndaşlardan da fikirlərini öyrənəcəyik. Hələlik çatdırmaq istədiklərimiz bu qədər, söz yenidən sizdədir. Çox sağ olun, Nuray. Qeyd edək ki, hörmətli izləyicilərimiz, canlı bağlantıda əməkdaşımız Nuray Mustafa idi.